Deməli, bildiyiniz kimi 9 fevralda parlament seçkiləri keçirilmişdi və gördüyünüz kimi sosial şəbəkələrdə geniş yayılıb ki, məntəqələrdə saxtakarlıq olub. Yəni bununla bağlı Azərbaycan vətəndaşı olaraq nə deyə bilərsiniz? Əgər saxtakarlıq olubsa, deməli bu olub. Sosial şəbəkələr də çəkib göstəriblər. Deməli bunu düzəltmək lazımdır. O açıqlanan məsələ məntəqələrdə də görürsünüz ki, şey ləğv elədilər nəticəni çoxsunda. Belə olmalıdır. Amma hələ ki bəzi məntəqələr qalıb ki, orada bültenləri saxtalaşdırıblar, amma o məntəqələrdə seçkini, yəni seçki ləğv eləməyiblər, yəni yeni seçkilər keçirməyiblər həmin məntəqədə. Siz bunun haqqında nə düşünürsünüz, nə deyə bilərsiniz? Valla nə demək olar? Hansı ki, yəqin ki, onlar da vaxtı çatanda onlar da dəyişəcək. Başqa əlaqəniz varmı? Sağ ol. Bunu deyə bilərəm ki, yəni Azərbaycan reallığı göz ortadadır. Göz qabağındadır, ortadadır hər şey. Yəni gözlənilən bir şeydir, amma keçən illərə baxaraq bu il yəni daha çox ümidli idi bütün Azərbaycan. Amma yenə də olanlar oldu. Haqsızlıq yəni baş alacaqdır. Yəni bir gənc olaraq necə düşünürsünüz? Saxtakarlıq olan məntəqələrdə seçkilər yenidən keçirilməlidir mi dairələrdə? Əlbəttə keçirilməlidir. Yəni digər ölkələrə baxsaq, yəni Avropa ölkələrinə baxsaq, yəni əsasən saxtakarlığın qarşısı alınır. Bizə də keçirilməlidir. Amma bizdə bu nə qədər reallaşar, əmin deyiləm. Başqa əlavəniz varmı? Necə? Başqa əlavəniz varmı? Sağ olun, çox sağ olun. Buyurun. Azərbaycanda seçkilər bizim üçün üz qarasıdır. Açıq üz qarasıdır. Belə seçkilər olmaz. Bizim haqqımız saxlanılır. Millətin haqqı saxlanılır. Dünya aləm bizə gülür. Bizim gələcəyimizi heç edirlər. Belə seçkilərdən biz irəli gedə bilməliyik, normal hükumət formalaşdıra bilməliyik, parlamentdən üçün. Parlamentdə təmsil olunan deputatlar millətin təmsilçiləri olmalıdır, millətin yaşadığı bu problemləri müzakirə eləməlidir, bir dəfə dilə gətirməlidir, xalqın qarşısına çıxmalıdır, xalqdan qaçmamalıdır. Mənə elə gəlir ki, belə seçkilər, məsələlər hamısı ləğv olunmalıdır, təzələn seçki keçirilməlidir. Sürüyürlər, seçki o qabların götürürlər, qaçırlar. Nə bilim, çox biabırçılıq da. Mən inanmıram ki, hansısa bir sivli ölkədə belə seçki keçirsin. Bu ayıbdır, millət üçün ayıbdır, bizim üçün ayıbdır. Şəxsən mən vətəndaş olaraq mənim üçün ayıbdır. Belə seçkiləri mənim nəsillərim bəyənmir, məsla bəyənmir. Başqa əvvəniz var mı? Yox, bu qədər. Sağ olun, çox sağ olun. Valla, mən 29 saylıda üzüldüm, müşahidəçi olmuşam. Mənim məntəqələrimdə, hardı ki, mən olmuşam, mən görmədim. 203 nömrəli məktəbdə oldum, 91 nömrəli məktəbdə oldum, sonra orada 101 nömrəli baxçaydım, mən görmədim. Orada müşahidə çox vəkiliyim. Bəli, bəli. Demirəm ki, insanlar. Yəni sizin fikrinizə ədalət keçirilir, seçilir? Seçki, mən deyə məntəqələri də ədalətdir, ancaq mən internetə baxanda bunlar üzəksini tapıb. Hamısını cavanlaşdırmalıdır, qocalar o mənada yox, onlardan istifadə eləmək lazımdır. Ancaq belə deyibsə, znaçı təzədən keçirməlidir. Mənim üzərimə cavab. Sağ olun, çox sağ olun. Ədalətli keçirilməyin, bəlkə ədalətli keçirilməyin. Yəni, iştirak eləməmişim. Amma belə sosial şəbəkələrdə yayın ki, izləmişsiniz. Deməli, bültenlər oğurlanır, yeşillər qaçırılır. Yəni, bununla bağlı nə deyə bilərsiniz? Onun ədalətli şahidi olmamış. Yəni, mən deyilən seçki idarəsində elə bir şey olmamış. Yəni, mən gördüyüm. Görmədiyim ki, ədə mən Ölüdüyüm bir yazın ki, seçildi də. Çünki mən nə deyə bilərəm? Ərazi üzrə olan namizədlərinizi tanıyırdınız mı, yaşayış yerinizi? Yox. Qalıqları işini bilmirəm. Çünki səs verib getmişəm. Allah deyəm mənim, izləmədim. Mən kesildim ki, vallahi mən getmədim, səs də verim. Deməli, yaşadığınız ərazidə namizədinizi tanıyırdınız mı? Mən Tozda yaşayıram. Namizədləri tanıyırdınız mı? Aqəndə bu. Bəs niyə görə səs verməlisiniz? Gidə bilmədim. Nə deyim ki? Nə deyim ki? Özləri bilən məsləhətdir. Valla. Seçkilərə getməmişəm. Mən onun doğruluğuna da inanmıram. Yəni, inanmadığınız üçün getməmişsiniz? Bəli. Yəqin ki, ədalətli olar, çünki mən izləməmişəm sözünüzü. Yəni, mən ekspert deyirəm. Yəni, bir vətəndaş olaraq, yəni, qıraqlıq izləyirsiniz. Hər halda şəffaf kimi.
Yəni ekspertlərin dediyinə görə, bir nəfər demir bunu, iki nəfər demir bunu. Görüb ki, ekspertlər hamısı... Yaşadığınız ərazidəki, deməli, namizədləri tanıyırdınızmı? Deputatlıq. Yəni, tanışdığım yoxdur, ancaq birinə isə... Kimə səs verdiniz? Yalnız səs verdiniz nəticəsi, yəni alındı mı? Yox, alınmadı. Səs verdiyiniz adam seçilmədi. Səs toplayalım. Sağ olun, çox sağ olun. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olun.